Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talıbov vəzifəsindən istifa verəndən sonra medianın bir nömrəli personasına çevrilib. Yerli mətbuatda hər gün Vasif Talıbov və onun övladları Seymur Talıbovla Rıza Talıbov haqqında yeni faktlar dərc olunur. Miqas xəbər verir ki, Qaynar Info Azada Seymur Talıbov haqqında maraqlı məlumat daxil olub. Bildirilir ki, 1988-ci ildə anadan olan Seymur Talıbov 2003-cü ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər ixtisasına qəbul olub. 2003-cü ildə Seymur Talıbovun 15 yaşı olub. Onun bu yaşda Bakı Dövlət Universitetinə necə qəbul olması bəlli deyil. Məlum olub ki, Seymur Talıbovun rəsmi tərcümi halında eyni zamanda onunla bağlı anket məlumatlarında da 2003-cü ildə Bakı Dövlət Universitetinə qəbul olunduğu qeyd edilib. Seymur Talıbov Naxçıvan Dövlət Universitetinin proyektoru vəzifəsində çalışıb. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatıdır. Vasif Talıbov istifa verdikdən sonra Seymur Talıbov da proyektor vəzifəsini itirib.